Bir daha güzel xalqımızı hoş gördük. Değerli dostlarım, bugün Məhərrəm ayına təsadüf edir bugünkü şiirimin yazıldığı gün. Ona göre dost olmak istiyorsan Allah'la dost ol. Bu güzel şiirimi sizlere armağan eləyəcəm. Allah'ı dost tutan imanlı yolar. Dost olmak istiyorsan Allah'la dost ol. Allah'ın nəzəri həmişə üstündə olar. Dost olmak istiyorsan Allah'la dost ol. Nadan insanlarla dostluq eyləmə. Sirrini yaxın bildiğin dosta söyləmə. Şeytan vəsvəsə eylər, onu dinləmə. Dost olmaq istəyirsən, Allah'la dost ol. Dost olmaq istəyirsən, Allah'la dost ol. Dostluğun qədrini hər nadan bilməz, dostun harayına hər yetən gəlməz. Dostun kədərinə dost olan gülməz, dost olmaq istəyirsən, Allah'la dost ol. Biraz kasıblığa düşdüm, hala gördüm dost yoxdur. Qudrət səlyanlıyam, dərd, qəmim çoxdur. Allah'dan başqa deyirəm, sadiq dost yoxdur. Vallahi billahi, dost olmaq istəyirsən, uca Allah'la dost ol. Dost olmaq istəyirsən, Allah'la dost ol. Allah hifz eləsin bizləri. Allah qorusun bizləri.